Yəni doğrudanmı xalq arasına çıxmırsınız və yaxud da niyə xalqın arasında olmursunuz? Sağ olsunlar ki, demirlər ki, kabinetdə oturub qalmışsınız. Səid bəy, mənim artıq 13 ildir, deməli, kabinetim yoxdur. Bəs mənim bu görüşlərim necə olur, harda olur? Mən demək olar ki, Bakının o parkı yoxdur ki, o deməli bağı, otellərin deməli giriş yerindəki o kafelər, çayxanalar, dəniz kənarı park, hər yerdə mən adamlarla görüşürəm və işimi orada görürəm ümumiyyətlə. Mənim üçün iş yeri kimidir, bilirsiniz, çox sayılı adamlar məni həmin o ictimai yerlərdə görürlər, çox adam şəkillər çəkdirirlər. Deməli, yeri gəlmişkən mənim tanımadığım adamlar şəkillər çəkdirirlər. Birdən deməli, nə zamansa məlum olsa ki, kimsə gəlib bir ictimai yerdə şəkil çəkdirib, mənimlə heç də o qədər də uyğun adam deyil, mən ona da cavabdeh daşımıram. Çünki mən imtina eləyə bilmərəm xalqımızın hər bir fərdindən. Onlar görürlər, çox yerdə rəğbət görürəm mən açığı insanlardan. Amma mən hər zaman xalqın arasındayım. Harda yoxam ki, o başqa məsələ ki, bəlkə böyük, belə deyək, karvanlarla rayonlarda gedib tədbirlər keçirə bilmirik. Buna imkan yoxdur. Buna imkan yoxdur. Çünki bizdən söhbət gedmir. Mənə bir şey eləmirlər o baxımdan. Amma ora gələsi adamların hamısı incidilir. Rayon yerdə hamı bir-birini tanıyır. Bir gün qabaqcadan hər kəsi nəzarətə götürürlər və mən o adamlara əlavə problem yaşatmaq istəmirəm. Amma Bakı şəhərində hər yerdə sərbəst gəzirəm, hamı ilə görüşlər keçirdirəm. Bu halda da olur, bəzi adamlar buna görə incidilir, onun üzərində dayanmaq istəmirəm. Amma bu yanlış bir görüntüdür. Mən hesab edirəm ki, sadəcə burada mənim o səhvim ola bilər ki, bilmirəm bu səhvdir yoxsa yox. Mən bütövlükdə bu çayxanalarda, kafelərdə, parklarda, bağlarda, bulvarda olan bu gəzintilərimi, görüşlərimin hər zaman şəklini çəkib yaymağı, paylaşmağı xoşlayan adam deyiləm. Ola bilsin, ona görə insanlarda bu barədə məlumat azdır.